Gürcüstanda etiraz aksiyaları fonunda iqtisadiyyat ciddi zərər görür. Artıq bu ölkəyə Rusiya aviaşirkətlərinin uçuşu qadağan olduqdan sonra turist sayının azalacağı proqnozlaşdırılır. Üstəlik də son 3 gündə Gürcüstan milli valyutası olan lari dollar və avro qarşısında ciddi dəyər itirir. Artıq Gürcüstanda 1 dollar 2,87, 1 avro isə 3,26 laridir. Politolog Gela Vasadze isə hesab edir ki, larinin dəyərdən düşməsi davam edəcək. Hazırda Gürcüstanda vəziyyət siyasi böhran adlandırılır. Bu böhranın səbəbləri birinci belə deyək, Gürcüstan hökumətinin unutqanlığı, ikincisi də etirazçılara qarşı qeyri-mütənasib qüvvə istifadəsidir. 20-21 iyun gecəsi baş verən aksiya iştirakçılarının şiddətli şəkildə dağılması nəticəsində yüzlərlə adam xəstəxanaya yerləşdirildi və 2 nəfər gözlərini itirdi. Bunun məsuliyyətini Daxili İşlər Naziri Görgi Qaxariya daşıyır və ona görə etirazçılar onun istefasını tələb edir. Aksiya zamanı həbs olunanları buraxmaq və Gürcüstanın mütənasib seçki sisteminə keçməsi kimi tələblər hökumət tərəfindən artıq yerinə yetirilib. Rusiyanın Gürcüstanla hava mesajını dayandırması iqtisadiyyata 100-300 milyon dollar arası zərər gətirəcək. Bunun təsiri turizmlə bağlı sahələrdə olacaq. Rusiyalı turistlərlə işləyən insanlar, otel işi ilə məşğul olanlar, restoran sahibləri. Bu necə təsir edə bilər ki, rusiyalı turistlərin 82%-i Gürcüstana avtomobil vasitəsilə gəlirdi. Ancaq qalan 18%-i təyyarə yolu ilə. Ona görə də Rusiyasız belə turist sayı ölkədə qalacaq. Larinin dollara qarşı məzənnəsi təəssüflər olsun ki, axır 7 il ərzində dəyişir. Xüsusilə də son 1 ildə çox qalxıb. Çünki həm larinin məzənnəsi, həm düşən əmlak qiymətləri Rusiya ilə əlaqələrə yox, Gürcüstan hökumətinin bank sahəsinə tənzimləmələr tətbiq etməsi ilə bağlıdır.